deyirsiniz 21-ci əsrdə nədən darıxır? İbtidai icma quruluşu dövründə insan nədən darıxırdısa, indi də o ilə darıxır. Yəni, darıxmanın bioloji mexanizmi bütün canlılarda eyni qrupdur. Hətta biz elə deməyək ki, təkcə insanlar darıxır. Digər canlılara da xastır bu adam, bu belə bir hisslər. Məsəl üçün, sahibini itirmiş itin hansı hərəkətlər gördüyünü biz şahid olmuşuq. Sahibindən tut, darıxır, ondan ötürü depressiya düşür, yeməyini itirir. Yəni, bütün canlılar, yaxud da öz sevdiyini itirmiş canavar, depressiya düşür. Yəni, bütün canlılara xas olan bir keyfiyyətdir ki, sevdiyini itirəndə və yaxud da monoton həyat tərzi keçirəndə belə darıxmaq adlanan bir hisslər əmələ gəlir. Bütün bizim daxili orqanlarımızı idarə eləyən məhz beyindir. Hətta endokrin sistem, hətta vegetativ sistem, hansı ki, biz şuurlu olaraq ona əlimiz çatmır. Məsələn, istədiyimiz vaxt qan təzyiqimizi artırıb azalda bilmərik, istədiyimiz vaxt şəkərimizi artırıb azalda bilmərik. Hətta bu orqanlar da başlayır əziyyət çəkməyə. Çünki beynin funksional nəzarət sistemi pozulur. Məsələn, adamda şəkər xəstəsi varsa, əgər və darıxırsa, bu cür depresiv olamələ gəlirsə, təbii ki, həmin tənzim pozulduğundan nəticədə şəkərin səviyyəsi qalxacaq, xroniki xəstəliklər kəskinləşəcək. Yəni, bütün orqanlarda və özü də hər bir adamın özünün xüsusi genetik olaraq meyilli olduğu xəstəliklər var. Məsəl üçün, bəziləri qan təzyiqinə meyillidir, ürək xəstəliklərinə meyillidir, şəkər xəstəliyə meyillidir. Hansı xəstəliyə meyillidirsə, həmin xəstəliyin üzə çıxmasına səbəb olacaq. Yəni, konkret bir orqan yox, zəif yüklələr. Bəli, amma bütün bunlar, hamısı, bütün proseslər beyində baş verir. Yəni, darıxmağın ürəyə heç bir dəxili yoxdur. Yəni, bu proses beyindədir. Və